Salam, hər vaxtınız xeyir olsun. Dəyərli TikTok izləyicilərimiz, bu gün çəkib təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində, tam mərkəzdə, Heydər Parkının Təzə Bazarın düz yanında yerləşən ən möhtəşəm kompleks Körpü tikintinin kompleksində sizlərə mənzil çəkib təqdim edirik. Mənzil yüksək mərtəbəli binada yerləşir, 3-cü mərtəbəsindədir. Çəkilişdə gördüyünüz kimi mənzilimizin dəhlizində başlamışıq. Təmirdə bahalı və keyfiyyətli tikinti materiallarından zövqlü divar cihazlarından istifadə edilmişdir. Qapıdan girən kimi sol cinahda belə bir uşaq otaqsıdır, xudmani. Normal ölçüdə uşaq otaqsıdır, dəyərli izləyicilərimiz, gördüyünüz kimi stil kombi xətti çəkilib, döşəməsi mərmər qranit olan yerlər istipoldur. Dəyərli izləyicilərimiz, kupçalı bir mənzildir. Ümumi sahəsi 65 kvadratdır. 3 otağa düzəldilmiş bir mənzildir. Gördüyünüz kimi bura oldu sanuzeli. Sanuzelində gördüyünüz kimi duş kabinəsində trap quraşdırılıb. Burada da bir trapı var. Dəyərli izləyicilərimiz, bina kompleks olaraq çox möhtəşəm kompleksdir. Xırdalan şəhərində ən gözəl, böyük və gözəl bu komplekslərdən biridir. Bura oldu qonaq otaqsı, gördüyünüz kimi binanın yeraltı qarajı, ehtiyat su anbarı, 2-3 dənə futbol meydançası var. Dəyərli izləyicilərimiz, uşaqların futbol oynaması üçün geniş həyəti var, yeraltı qarajı var. Xırdalan şəhərinin tam mərkəzi Heydər Park, Təzə Bazarın yanındadır, dəyərli izləyicilər. Kompleksin iki tərəfli çıxışı var. Bir tərəfi Təzə Bazara, bir tərəfi Heydər Parkına çıxışdır. Burada oldu mətbəxi. Dəyərli izləyicilər, keçək indi. Gördüyünüz kimi kollektor sistemidir. Keçək indi dəyərli izləyicilərimiz üçüncü otağa, yataq otağını sizlərə təqdim edim. Qiymət şəhər bölməsində qeyd olunacaq. Real alıcı evə başdan sonra yerində endirim olacaq. Burada oldu yataq otaqsı. Xırdalan şəhərinin tam mərkəzi. Bütün yaşayış obyektlərinin əhatəsi 2 və 9 nömrəli məktəblərə də piyada bir məsafədə yerləşir. Dövlət və özəl uşaq bağçalarının əhatəsində. Buradan keçid etdik dəyərli izləyicilərimiz. Gördüyünüz kimi belə bir eyvanıdır. Dəyərli izləyicilər, gördüyünüz kimi çox gözəl bir kompleksdir. Xırdalan şəhərinin mərkəzində. Məndən bu günlük bu qədər. Kanala abunə olmağı unutmayın. Sağ olun dəyərli izləyicilər.